Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Mərhum xalq artisti Ramiz Novruzun ölümündən əvvəl çəkilən son görüntüləri yayılıb. Baku WS xəbər verir ki, yayılan videoda aktyorun həyat yoldaşı və nəvələri də yer alıblar. Video xalq artistinin öz evində lentə alınıb. Görüntülərdən mərhuma hədiyyə bağışlandığı əks olunub. Xatırladaq ki, 68 yaşlı aktyor uzun müddət ərzində mədə xərçəngindən əziyyət çəkib. O, ötən gün gecə müalicə aldığı xəstəxanada qəfil dünyasını dəyişib. Ramiz Novruz Qurt Qapısı qəbristanlığında torpağa tapşırılıb. Allah rəhmət eləsin.